Ukraynanın Kherson vilayətində Rusiyanın iki generalı öldürülüb. Bu barədə Ukrayna Prezident Ofisinin müşaviri Aleksey Aristovich məlumat yayıb. Öldürülənlərdən biri Federal Təhlükəsizlik Xidmətinin generalı olub və Kherson vilayətinin Rusiyanın tərkibinə daxil edilməsi üçün nəzərdə tutulan qondarma referendumun təşkilinə cavabdehidir. Qeyd edək ki, ötən gün Ukrayna aviasiyası və artilleriyası Kherson vilayətində işğalçı Rus ordusunun dayaq məntəqəsinə və ponton körpüsünə zərbələr indirib. Nəticədə işğalçı ordunun 33 əsgəri məhv edilib.